Lənkəran rayonu mərkəzi xəstəxanasının infeksiya xəstəliklər şöbəsinin müdiri Zəfər Fərziyəliyev bildirir ki, bu il qeydə alınan qida toksik infeksiyalarının çoxu evdə hazırlanmış, konservləşdirilmiş məhsullardan istifadə nəticəsində baş verib. Qızdırılmış i̇şte şorabalardan, sonra meyvə məmulatlarından, hətta ev şəraitində hazırlamış kompotdan özündən də belə bir şey baş verə bilər. Bəzi hallarda ev şəraitində duzlaşdırılmış balıq məhsullarının istifadə ediləndə ə qida zəhərlənməsi ilə zərlənmiş xastaların müraciəti qeydə alınır. 2014-cü ilin 6 ayı ərzində rayonda qida zəhərlənməsindən ölüm faktı baş verməsə də, ağrılışmalar qeydə alınıb. Bu 2 ildə isə 10 nəfər deməli ambulatoriya şəraitdə müraciət edib. Bir nəfər isə deməli vəziyyəti bir qədər ağır olduğu üçün stasionar şəraitdə şöbələ yatmışdır. Hal-hazırda yəni 11 nəfər. Ölüm faktoru yoxdur, qarşısı alınıb. Zəhərə mənim bütün hallarında mədə-bağırsaq traktının təmizlənməsini vacib sayan infeksionist vurğuluyor ki, qida zəhərlənməsindən qorunmaq üçün ərzaqların və qidaların saxlama qaydalarına düzgün riayət olunmalıdır. Həkim diqqətə çatdırır ki, yeməkləri bişirildiyi qabda saxlamaq olmaz. Əks halda kimyavi zəhərlənmələr baş verə bilər. Soyuducuya qoyulmuş bəzi qidaları yemək istədiyidə isə onları 80-90 dərəcəyə qədər qızdırmaq lazımdır. Buna riayət edilmədikdə mikrobların inkişafına şərait yaranır. Pervane Əliyeva, Səda Kərimli, Vüsal Ələkbərov, Lənkəran.